Almanya'da yaşayan Azərbaycanlı həkimlər Azərbaycana gəlib. Təbib və Alman Azərbaycan Tibb Assosiasiyasının təşkilatçılığı ilə Avropanın nüfuzlu tibb müəssisələrində çalışan müxtəlif ixtisaslı həkim mütəxəssislər sağlamlıq körpüsü layihəsi çərçivəsində Cənub bölgəsinə səfər ediblər. Onlar təkcə Masallı rayonunda 450-dən çox pasiyenti müayinə edib və tibbi dəstək göstəriblər. Mən çox sevinirəm ki, bu cür şərait yaradılıb ki, biz gəlib Masallı rayonunda öz az da olsa, öz biliklərimiz nə qədər bacarıqsa, öz töhfələrimizi verməyə belə bir şərait yaradılıb. 15 ildir ki, Almanya'da yaşayaram. Tibb təhsilimi Azərbaycanda almışam. Sonra Azərbaycanda dövlət proqramı çərçivəsində Almanya'ya gedən təqaüdçülərdən biriyəm. Hal-hazırda plastik rekonstruktiv cərrah kimi çalışıram. Biz sevinirik ki, Azərbaycanlı bir həkim kimi bölgələrimizdə Azərbaycan xalqının xidmətində dura bilirik.